Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Fransa Prezidenti Emmanuel Macron Azərbaycanın 8 erməni hərbçini Ermənistana təhvil verməsini alqışlayıb. Axaraz xəbər verir ki, bu barədə Fransanın dövlət başçısı Twitterdə yazıb. 8 erməni hərbçisi Azərbaycan tərəfindən azad edilərək Bakıdan İrəvana aparılıb. Onlar bir neçə aydır ayrıldıqları ailələrini qovuşurlar. Diplomatlarımıza eləcə də bu əməliyyatda səfərbər olan əsgərlərimizə təşəkkür edirəm. Biz irəliləyirik, o qeyd edib. Azərbaycan Respublikası humanizm prinsipini rəhbər tutaraq 7 fevral 2022-ci il tarixdə 8 nəfər erməni əsilli hərbi qulluqçunu Ermənistan tərəfinə qaytarmışdı. Həmin şəxslərin bir qismi 2021-ci ilin 16 noyabr tarixində Ermənistan qüvvələrinin dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində törətdiyi təxribatın qarşısı alınarkən saxlanılan hərbi qulluqçulardır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.